Salam, xoş gördük hər kəsi. Boyun ağrılarının müalicəsində istifadə olunan prosedur haqqında danışmaq istəyirəm. Bu prosedurlar bir neçə dənədir. Amma servikogenik mənşəli, yəni boyun mənşəli, boyun, çiyin və həm də baş ağrılarının səbəbi olan boyun fəqərəsi oynaqlarda olan artroz, yəni bunun arasında duzlaşma deyirlər, faset oynaqlarında olan hipertrofi degenerativ dəyişikliyi səbəbindən yaranan ağrıların müalicəsi üçün istifadə olunan bir prosedur, yəni servikal diagnostik faset bloku. Bu nə üçün icra olunur əslində? Bir çox hallarda istər beldə, istər boyunda olan ağrılarla bağlı insanlar düşünürlər ki, mənim yırtığım var, həmin boyunda, istər döşdə, istər bel nahiyəsində qırıcam var. Bu qırıca səbəbindədir. Təkrar təsadüfi müayinələr zamanı hər hansı bir xırda protruziya ilə qarşılaşanda bütün ağrıların günahını yığırlar onun üzərinə və səbəbini tapdıq deyə artıq protruziyanın dərdini çəkirlər və yaxud da ki, onun müalicəsinə məşğul olurlar. Əslində bu belə deyil. Yırtığım payına düşən ağrı səbəbləri çox az bir faiz təşkil edir. Daha çox hallarda ən çox rast gəlinən bu səbəbdən olan boyun və bel ağrılarıdır ki, hansı ki, bu gün onun diagnostik blokadasını icra elədik. Bu ağrıların yerini göstərəcək bir müayinə üsulu yoxdur əslində. Faset oynaqlarının istər boyunda, istər beldə yerini, diagnostikasını doğru düzgün və xəstənin ağrı səbəbi həqiqətən bu mu, deyil mi deyəcək bir müayinə üsulu yoxdur. O yüzdən bizim köməyimizə diagnostik bloklar, bunlardan da biri hansı diagnostik faset blok gəlir. Həssəmizə sol tərəfli ağrıların səbəbindən düşündük ki, faset oyna ağrısıdır və bunun testini icra elədi. Testi diagnostik faset blokadasıdır və görüntülərində görünür. Hər fəqərədən, 3-cü fəqərədən başlayaraq 3, 4, 5, 6, 7-ci boyun fəqərəsinə qədər faset oynaqlarının ağrısını daşıyan median dal sinirinin keçdiyi bölgələrdən iğnələr vurulur, ağrı kəsici preparat yeridilir. Həmin sinirin müvəqqəti blokadası icra olunur. Bu blokada nəticəsində xəstə, əgər yaxın bir həftə 10 gün ərzində deyərsə ki, doktor, olan ağrılarım keçmişdi, yenidən başladı. Ola bilər, deyək ki, doktor, olan ağrılarım azalmışdı, %70-80% hallarda və ya da düzü bir şey qalmışdı. Bu, müvəqqəti bir prosedurdur. Bunun faydasını xəstə bir gündə görə bilər, bir həftədə görə bilər, bir ayda və ya da ki, nadir hallarda 6 ayda görə bilir xəstələrimiz var ki, test blokundan belə 6 ay ağrısı bir müddət olub. Ağrı keçdisə, biz həmən xəstəni çağırmır gəlin yandırmasına, qalıcısına. Növbəti ağrının başlama vaxtı önəmlidir. Əgər baş növbəti ağrı 6 aydan sonra başlasa, yenə də diaqnostikanı mən daha çox önə çəkirəm, nəinki yandırma prosedurunu. Əgər bir həftədən, 10 gündən sonra, bir gündən sonra ağrı yenidən təkrarlanarsa, eyni prosedurun qalıcısı olan faset denervasiyası, median dal sinirinin faset denervasiyası icra olmaqla bu ağrılardan tamamilə azad olmuş olur xəstələrimiz və sözsüz ki, gimnastik hərəkətlər mütləq hər zaman kimi vacib sayılır. Təşəkkür edirəm.